Artık ben şahsen özüm ayın 10'undan buradayım. 10 özümde de hastalık, kağızımda var. Böyle hansı cür göstermişim mümkündür. Dediğim uşağı asker yaparlar da istedim gidip uşağı yola salam. Deyir ki yox, hamının uşağı asker gedir. Hastalık kağızımı gösteririm. Deyir hamının hastalığı var. Böyle hardan dedim oradan, indi vəziyyət də bu cürdür. Valla, eğer imkansa bu televiziyada yayılmaq için, prezidentimizə çatdırmaq için ki, belə bizim burada sizin göndərdiyiniz nümayəndə burada böyük bir rol oynamır. Heç nə, bu ancaq öz cibinə işləyir. Valla, bundan başqa mən heç nə deyə bilmərəm. Eğer görmək istə sözdə, hal-hazırda bu palatqalara baxmayaraq, palatqada vətəndaşlarımız həddindən artıq çoxdur. Koronavirus səbəbilə sərhədlərin bağlanmasından aylar sonra hələ də Rusiyanın Dağıstan ərazisində minlərlə vətəndaşımız ölkəyə qayıtmaq üçün çadırlarda gözləməkdədir. Aylar əvvəl Rusiya təhlükəsizlik qüvvələri ilə vətəndaşlarımız arasında baş verən insidentdən sonra rəsmi qurumlarımız vətəndaşları ölkəyə gətirmək üçün işlər gördüklərini bəyan etmişdilər. Belə görünür ki, bu işler hələ də sözdə qalır. Üstəlik videonu çəkib göndərən həmvətənimizin iddiasına görə, qayda bilənlər varsa da belə, yalnız rüşvət verdikdən sonra bu baş tuta bilir. Hörmətli Kanal 13-ün amaçdaşları, bax, hal-hazırda yenə də bizim vəziyyətimiz bu yerdədir. Burada vaxtınız gördüyünüz o ki, palatkalarda qadınlardır. Bir de hani bizim kadınlarımız, uşaqlarımız, hatta burada böyle körpə balalarımız da var. Yani bilmək istə söz, hal-hazırda bizim vəziyyətimiz bax bu cürdür. Vallahi Allah haqqı ola bilsin, haradasa sizə yaxşı məlumatlar deyilir. Yani heç bir yaxşılığa doğru heç bir şey yoxdur. Yani nə yeməyimiz, nə içməyimiz heç bir normal şəkildə deyil. Hala adıza bizim gördüğünüz yolu deyilən də pis gündə, yaxını insan o yerə ayağı yoluna getməz. Elə bir vəziyyətdədir burada hal-hazırda. Çox pisdir burada vəziyyət. 2000 nəfər adam var burada. Bu 2000 nəfərə qarşı da 400 nəfər adam göndərirlər. O dəfə dediğim söhbətə görə bir də təkrar edirəm. Burada monopoliyadır. Yəni ki, bazar iqtisadiyyatıdır da. Bazar kimi kimin pulu var, alırlar. Artıq mən şəxsən özüm ayın 10-undan buradayım. 10 özümdə də xəstəlik kağızımda var. Belə hansı cür göstərmişəm mümkündür. Dediyim uşağı əsgər yaparlar da istəyəm gedim uşağı yola salam. Deyir ki, yox, hamının uşağı əsgər gedir. Xəstəlik kağızımı göstərirəm. Deyir, hamının xəstəliyi var. Böyle hardan dedim, oradan. İndi vəziyyət də bu cürdür. Valla, əgər imkansa bu televiziyada yayılmaq üçün, prezidentimizə çatdırmaq üçün ki, belə bizim burada sizin göndərdiyiniz nümayəndə burada böyük bir rol oynamır. Heç nə, bu ancaq öz cibinə işləyir. Valla, bundan başqa mən heç nə deyə bilmərəm. Eğer görmək istə sözdə, hal-hazırda bu palatqalara baxmayaraq, palatqada vətəndaşlarımız həddindən artıq çoxdur. Yəni, indi videomu da göstərə bilirəm ki, millətimiz harada da yaşayır. Bu yaşayış yerlərində sizə göstərirəm. Baxın, bizim prezidentimizə çatdırın ki, Maxaçqalıya göndərdiyin nümayəndə, Dərbənddə olan nümayəndə heç bir iş görmür. O bura gələndə prezident ondan belə baxanda elə hiss eləyir ki, bizə prezident gəlib bura. Yəni bu qaydadadır burada vəziyyət. Valla hamı da istəyir evinə, eşiyinə gedə. Baxın, bax. Valla millət hamısı bax budur burada yaşayır. Bu palatqadır. Bu palatqa deyil. Yani baxın, özünüz qiymət verin. Hatta lap bilmək istəsiniz. Yenə də hal-hazırda yəqin ki orada məlumat verilir ki, millət
Yaxşı yaşayır orada. Heç yaxşılıq bir şey yoxdur. Gördüyünüz bax. Bax bax gördüyünüz bu yerdə yatıb dururlar. Bax bu burada. Buradır. Bax bu da hamı millət hamısı ayaq altındadır. Hamınız bax görürsüz də. Yəni mən yalan nəsə demirəm. Bu həqiqətdir. Xahiş eləyən bizi tez bir zamanda buradan götürəsiz. Bax gördüyünüz bu da hana yolun qırağında palatkada. Bu vətəndaşlarımız Azərbaycan xalqının. Valla burada bizə Amon qrupu Rusiyanın da Maxaçqalanın Amon qrupu polislər elə davranışırlar ki biz türmədə yaşayan insanlar belə bir qələt eləmir. Bunlar bizə avtomatla ondan belə bil ki biz nəsə burada uğurluq. Yəni ki bax gördüyünüz Bobdaxana vətəndaşlar burada yaşayır. Yəni hal-hazırda bizim də yəni bilmək istəsiniz. Valla indi bir ədəbçilik olmasın. Getdiyimiz ayaq yolunu da göstərirəm sizə. Yəni ki bir məlumat tez ola bilsin də. Bax bu da hana. Bu da bizim də getdiyimiz ayaq yolu budur. Qapısı nə gündə, pis gündə, heç bir təmizlik yox, heç bir şərait yox. Xahiş eləyəm sizdən birbaşa bunu prezidentin prezident bu işlə maraqlanmağı və bunu görməsini sizdən xahiş edirəm ki yəni burada ora çatdırılan məlumatlar hamısı yalandır. Hamısı heç bir burada düzgün iş getmir. Heç bir şey də hamısı da bax valla gördüyünüz bu da hana yaşlı arvad. Bax bu da hana. Bak gördüğünüz bu da balaca balamız gəlib burada. Budur vəziyyət budur. Yani burada sizə kimsə yaxşı məlumatlar çatdırırsa burada heç bir yaxşı məlumat yoxdur. Hamısı millət pis vəziyyətdədir. Valla sizə deyilən məlumatlar, Azərbaycana çatan məlumatlar hamısı yalandır. Ana, elə bil ki öz evində yaşayır, paltarın yuyub asıb burada, ne eləsin? Bir aydır, iki aydır buradadır, vəziyyətdə də bu cürdür, ne eləməlidir? Yaxşı, sağ olun, bunu da mənə xahiş edəyəm bu haqda prezidentimizə, ölkə başçısına, Xarici İşlər Nazirinə çatdırasınız bu mənim videolarımı. Görürsünüz bu da, hana.